Əziz dostlar, nətərsiz, necəsiz? Normal. İstərdim ki, bu restoranın şərəfinə də bir alqışları biz bəxş edək. Doğrudan da çox dadlıdır, çox zövqlüdür. Очень вкусно, very tasty. God bless everyone. Və səhnəmizə Leopold və Mstislav Rostropoviçlər adına 21 nömrəli musiqili məktəbinin 4-cü sinif şagirdi Ruqlay Alisoy dəvət olunur. Alqışlar! Və bizim mükəmməl, Allah ona rəhmət eləsin, Elza İbrahimovanın Ey Vətən haqlısı. Alqışlar!